90'ıncı il, yanvarın 19'undan 20'sinə keçən gecə qanlı 20 yanvar faciəsi törədilmişdi. Sovet qoşunlarının qanunsuz yerdirilməsi nəticəsində Bakıda 131 nəfər öldürülmüş, 600-dən çox adam yaralanmışdır. Bu qanlı faciədən artıq 31 il keçir. Sıra başdaşları yanbayan bu torpaq. Siz yazdınız milletin tarixini qan ilə, sinənizdə yurt saldı, yurda atılan güllə, məzarınız tutulur min çiçəyə, min gülə, tərsinə, çiçəkçilə, həmişə baharsınız, Azərbaycan köksündə əbədi yaşarsınız. Tarixin dilləri milletin məhəbbəti. İçimdə bir mələk xəstəliyim var, qan vurub qəlbimə iriyan var, o qanlı günlər xatırlarında yaş gəlib gözümdən bir ixtiyar. Nəzər sal vətənin torpaq daşına, nə çox müsibətlər gəldi başına, o keçən günləri unutmaq olmaz, tarih həbs olub qan yaddaşına. Sovet rejiminin sipahişi ilə Qəddar Qarbaçovun göstərişi ilə yerli əhaliyə divan tutuldu avtomat planmıyor atəşi ilə. Hünər qeyrət heykəli şəhidlər xiyabanı. Qırqı qılından keçən xalqımız, çağaya şərbətin içən xalqımız, 50 silahsız düşmənin qarşısına öz şirin canından keçən xalqımız. Şəhidlər xiyabanı, qəlbimizin yaşları, neçəsini